Prezident İlham Əliyevin 8 dekabr 2020-ci il tarixli fermanına əsasən yaradılan Yaşad Fondu Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olunan hərbi qulluqçuların və şəhid ailələrinin üzvlərinin sosial müdafiəsi sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi üçün şəffaf, effektiv və əlçatan platformanın formalaşdırılmasına xidmət göstərir. Fondun yaradılmasından düz bir ay sonra müraciətlərin asanlaşdırılması məqsədilə yaşad.gov.az portalı və 8110 çağrı mərkəzi fəaliyyətə başlayıb. 8110 çağrı mərkəzində daxil olan bütün zənglər əməkdaşlar tərəfindən cavablandırılır və müvafiq şöbələrə yönləndirilir. Onu da qeyd edək ki, çağrı mərkəzində bütün zənglər tam ödənişsizdir. Bugünə qədər vətəndaşlardan 82.000-dən çox zəng daxil olub. Daxil olan müraciətlərin əksər hissəsi məişət şəraitinin yaxşılaşdırılması istiqaməti üzrədir. İkinci yerdə tibb müalicə istiqaməti, xüsusən də dərman təminatı ilə bağlı müraciətlər üstünlük təşkil edir. Ümumilikdə 15.000-ə yaxın müraciət qeydiyyata alınaraq aidiyyatı üzrə yönləndirilib. Bunların 5.000-ə yaxını şəhid ailəsi üzvlərinin, 9.000-dən çoxu isə yaralıların müraciətləridir. Yaşad Fondu tərəfindən dəstək tədbirləri şəxsin özünün birbaşa müraciəti əsasında həyata keçirilir və bu müraciət prosesini asanlaşdırmaq və hər bir şəkildə əlçatan etmək məqsədi ilə 8110 çağrı mərkəzi və Yaşad Qovaz portalı yaradılıb. Vətəndaşlar portal üzərindən öz müraciətlərini daxil edə bilirlər. Həmçinin qeydiyyat zamanı hər hansı bir çətinlik yaranarsa, əlavə bir sual yaranarsa və ola bilər kimsə elektron qaydada qeydiyyatdan keçməyi bacarmırsa, bu halda 8110 çağrı mərkəzi nə zəng edərək qeydiyyat üsulu, məlumatlandırma və digər bütün sualları ilə bağlı müraciət edə bilər. Ötən bir il ərzində Yaşad Fonduna iadə olunan 65 milyon manat vəsaitin 50 milyon manata yaxını xərclənib. Asan xidmət mərkəzlərində 4700-dən çox şəhid ailəsi üzvü və qaziyə növbədən kənar xidmətlər göstərilib. 40 şəhidin ailə üzvü və 15 qazi isə Dövlət Agentliyində işlə təmin olunub. Samir Oruc, Bağır Kərimov, AzTV Xəbər.